Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Hər birini salamlayıram. Mübarək Ramazan ayındayıq. Allah tutulan orucları, edilən duaları inşallah qəbul etsin. Bildiyiniz kimi mübarək Ramazan ayı oruc ayıdır. Və eyni zamanda bu ay Quran ayı olaraq da bildirilir. Peyğəmbər buyurur ki, hər bir şeyin baharı olduğu kimi Quranın baharı da Ramazan ayıdır. Necə ki, bahar fəslində təbiət oyanır, çiçəklər oyanmağa başlayır, hər bir şey yaşıllaşır. Sanki mümin insan, müsəlman insan da Quran-ı Kərimə müraciət edərək özünün ruhunu oyatmağa başlayır. Niyə bu proses Ramazan ayında başlayır? Çünki Ramazan ayının məxsus özünün xüsusiyyəti var. Allah bu ayda ümum olaraq bütün bəşəriyyətə xüsusi rəhmətini nazil edir və Ramazan ayı Allahın rəhmətini bəşərə ötürməkdə ən gözəl vasitələrdən biridir. Bildiyiniz kimi İslam təlimlərində ibadət ümumi olaraq iki formada qiymətləndirilə bilər. Onlardan biri bədəni ibadətdir. Məsələn, namaz qılmaq, oruç tutmaq və s. Və ikinci dəstə ibadət isə düşüncə ibadət adlanır, təfəkkür ibadət adlanır. İnsan bir dəfə bədəni ibadətlə Allaha bəndəçilik edə bilər. Eyni zamanda bir dəfə də düşünməklə Allaha abidlik, bəndəlik edə bilər. Bunlar arasında əlaqə var. Bədəni ibadət, düşüncə ibadət üçün, düşüncə ibadət isə bədəni ibadət üçündür. Ramazan ayında oruç tutmaq eyni zamanda bədəni ibadətdir və bu bədəni ibadətin çox saylı fəlsəfəsi var. O fəlsəfələrin də biri düşüncə ibadətini insanda formalaşdırmaqdır. Buna görə də mübarək Ramazan ayının ilk duasında bu dua, bu məsələ özünü belə göstərir ki, Allaha xitabən oruç tutan şəxs bu ayda orucunu həqiqi oruç tutanlardan olmasını istəyir və gəlir belə deyir ki, وَنَبِّهْنِ فِيهِ أَنْ نَوْمِهِ الْغَافِلِينَ İlahi, məni bu ayda, bu Ramazan ayında qafillərin yuxusundan oyalt. Qəflət yuxusundan oyanmaq düşüncə istəyir. Demək, Ramazan ayı bədəni ibadətdir və bu bədəni ibadət təfəkkür ibadətini formalaşdırmaq üçündür. Və onu da deyim ki, təfəkkür, yəni ibadi təfəkkür ya təfəkkür ibadəti bədəni ibadətin ruhuna, məqsədinə, məramına da təsir edir. Bir insan əgər ibadət edərsə, yəni bədəni ibadət edərsə, amma düşüncə olmarsa, bədəni ibadətin bir o qədər təsiri olmaz, bir o qədər ruhu olmaz. Eyni zamanda bir insan düşünərsə, amma bədəni ibadət etmərsə, təbii olaraq bunun da səmərəsi, nəticəsi olmaz. Bunlar bir-birindən qarşılıqlı əlaqədardır. Buna görə biz baxırıq Quran-ı Kərimdə həm bədəni ibadət etməyənlər, həm də təfəkkür ibadəti etməyənlər ən sonda cəhənnəm atəşinə gedirlər. Bu barədə Quran-ı Kərimdə Mülk surəsinin 10-cu ayəsində Allah bizə cəhənnəm əhlinin dilindən belə nəql edir. Və qalu, onlar deyərlər, ləv kunna nəsmə'u əv nəqilu. Əgər biz eşidənlərdən olsaydıq və ağıllı seçim edənlərdən olsaydıq, mə kunnə fi əshəbis səir. Biz cəhənnəm əhlindən olmazdıq. Diqqət edin, burada cəhənnəm əhlindən olmağın iki səbəbi açıqlanır. Bir, eşitmək. Nəyi eşitmək? O məsələni eşitmək ki, Allah insan üçün müəyyən bir vəzifə, müəyyən bir vacibatlar buyurmuşdur. İnsan bunları eşitməlidir. Eşitmək, yəni qəbul etmək. Allah Quran vasitəsilə, Peyğəmbər vasitəsilə müəyyən vacibatı insanın boynuna qoyub. Əgər bu insan bu məsələləri eşidə, amma qəbul etməyə təbii olaraq sonu atəşdir. Və ikinci səbəb buyurur ki, onlar
düşünmürdülər. Düşünmək nədir? Yəni təəqqül etmirdilər. Ağıllı seçim etmirdilər. Onlar bilirdilər boyunlarında bir vəzifə var, ilahi təklif var. Amma eşitdiklərini həyata keçirmirdilər. Düşünmürdülər. Əməllərinin nəticəsini düşünmürdülər. Hər bir halda həm bədəni ibadət və eyni zamanda fikri ibadət Quran maarifçiliyində, İslam maarifçiliyində olduqca önəmlidir və Ramazan ayı ən gözəl fürsətdir. Həm insan bədəni ibadəti yerinə yetirə və eyni zamanda düşüncə ibadətini də yerinə yetirə. Ümum olaraq Quran-ı Kərimdə və İslam maarifində düşüncə 3 formada, 3 anlayışda özünü göstərmişdir. Onlardan biri təfəkkürdür, ikincisi tədəbbürdür, üçüncüsü isə təəqqül və yaxud ağıllı seçim adlanır. Təfəkkür nədən ibarətdir? Ümumiyyətlə, təfəkkürün mənası nədir? Baxın, təfəkkür məlumatları işə salaraq, bilinməyən, anlamayan, insan üçün məchul olanları məluma çevirmək prosesidir. İnsan təfəkkür edərək, onun üçün qaranlıq, anlaşılmayan bir məsələ artıq aydınlaşır. Bir məsələ insan üçün əgər qaranlıq qalıbsa, məchuldursa, öz məlumatlarından, öz bildiklərindən istifadə edərək bilmədiyi məsələləri özü üçün aydınlaşır. Tədəbbür nədir? Tədəbbür gələcək yönlü düşüncədir. İnsan yalnız indiki hadisəni düşünmür. Bu hadisənin gələcəkdə hansı formada ona təsir edəcək? Ümumiyyətlə, bu hadisənin sonu nədir? Hadisənin sonunu düşünmək tədəbbür deyilir. Bir şəxs gəlir Allah Rəsulunun yanına, deyir ki, ey Rəsulallah, mənə nəsihət et. Allah Rəsulu buyurur ki, əgər sənə nəsihət etsəm, edəcəksənmi? O şəxs buyurur və Allah Rəsulu bu məsələni 3 dəfə təkrarlayır. Əgər sənə nəsihət etsəm, edəcəksənmi? O deyir, bəli. Və ən sonda Allah Rəsulu buyurur ki, hər gördüyün işin sonunu fikirləş. Hər işin sonunu fikirləşmək tədəbbür adlanır. Niyə? Çünki insan ola bilsin, müəyyən bir məsələni indi etsin, indi onun düşünsün, amma nəticəsini düşünməsə, aqibətini düşünməsə, öz düşüncəsinin nə qədər reallıqdan uzaq olduğunu görəcək. Hər bir halda tədəbbür düşünmə prosesinin ən dərin mərhələsindən biri hesab olunur. Üçüncüsü, təəqqül olaraq ifadə olunur. Yəni, təəqqül əql sözündəndir. Bizdə ağıllı seçim də deyə bilərik. Artıq təəqqül mərhələsində insan nəfsinin qarşısında dayanır. Nəfsi istəklər insanın düşüncəsini, onun hər hansı bir məsələni başqa səmtə aparmağı istəyir. Amma aqil şəxs nəfsinə qalib gələrək tam olanı, doğru olanı, ağıllı seçim edir. Hər bir halda, əzizlər, inşallah biz gələn bəhslərimizdə təfəkkür barəsində siz əzizlərlə nisbətən geniş şəkildə müzakirə edəcəyik. Əssalamu aleykum və rəhmətullahi və bərəkətuhu.